Ölkənin ən böyük ticaret mərkəzlərindən birində fəaliyyət göstərirlər. Həm də dövriyədə 100 minlərlə, bəlkə də milyon manat dəyərində malları var idi. Dəfələrlə ticaret mərkəzində böyük yangınlar baş verib. Amma görünən odur ki, sahibkarlar bundan bir nəticə çıxarmayıb. Bir balaca maraq göstərib, könüllü sığorta etsəydilər, ani qığılcım belə söndürülmə şansı qazanardı. Köhnə bazarda da işlədik, bir dəfə heylə yandı. Belə bir illərcə işləyirsən, əziyyət çəksən, sonra olur da bu belədir. Bu şəxslər 3 gün öncə Sədərə ticarət mərkəzində baş verən güclü yanğın zamanı yüz minlərlə ziyan görən sahibkarlardan ikisidir. Nəzərə alsaq ki, nə paytaxtda fəaliyyət göstərən bu kimi iri ticarət mərkəzlərində, nə də Sədərəydə belə yanğınların baş verməsi ilk deyil, nə də son. Sığorta eləmirdilər, deyirlər riskliydi bu. Yo, sığorta şirkət görsən evi eləyir, maşını eləyir, ona can atır, adam axtarır, tapır, buraları eləmir də, deyir ki, risklidir. Sahibkarlar bildirir ki, bu ticarət mərkəzində dəfələrlə yanğın olduğu üçün həm ticarət mərkəzinin rəhbərliyinə, həm də sığorta şirkət öz mallarını sığortalatmaq üçün dəfələrlə müraciət ediblər. Ancaq sığorta şirkətlərindən sahibkarlara yox cavabı verilib. Artıq ticarət mərkəzini yandırmaqda şübhəli bilinən şəxs də saxlanılıb. Ancaq buna baxmayaraq yanğın zamanı 20-yə yaxın mağazanın hər birinin içərisində 100 min manat dəyərində məhsul tələf olmasına baxmayaraq təəssüf ki, bu sahibkarların heç birinin sığortası olmayıb. İndi sahibkarlar onlara dəymiş ziyanı ticarət mərkəzini yandırmaqda şübhəli bilinən şəxsdən və yaxud da ticarət mərkəzinin rəhbərliyindən tələb etmədilər. Yoxsa sığorta şirkətləri tərəfindən ölkədəki sahibkarlıq subyektlərinin sığortaya cəlb edilməməsinin başlıca səbəblərindən biri, əgər obyektlərin yanğın təhlükəsizliyi sistemlərinin standartlara cavab verməməsidirsə, ki, daşınmaz əmlak sığortalıdır və bu halda o dəymiş o oradakı 17-20 obyekt yanıb, onların sığortasını, obyektin bərpası üçün sığortanı sığorta şirkətindən ala bilər, əgər varsa. Ancaq orada hansı ki sahibkar öz mallarını itirib, əmlakını itirib. Onlar artıq sığortasızdır və buna yalnız, yəni mən deyə belə qeyd edeyim ki, dövlət tərəfindən yaxud həmin obyekt sahibi tərəfindən hər hansısa bir kömək olacaqsa olacaq. Digər bir səbəbsə böyük ticarət mərkəzlərində fəaliyyət göstərən sahibkarlar satışa çıxardığı malların qiymətləndirilməsinin sənədlər üzərində düzgün göstərməmələridir. Bu kimi obyektlər fəaliyyətə başlamazdan əvvəl onların bütün texniki şərtləri nəzərə alınmalıdır. Bütün təhlükəsizlik şərtləri qaydasında olmalıdır. Bəs bu kimi böyük ticarət mərkəzlərində obyektlərin yanğın təhlükəsizliyinə cavab vermədiyi aşkarlandıqda aidiyyəti qurumlar tərəfindən hansı tədbirlər görülməlidir? Hadisələr, təəssüflər olsun ki, məhz bu obyektlərdə baş verir. Zərurlu hallarda ən riskli məkanların fəaliyyətinin məhdudlaşdırılması dairədə qərarlar qəbul edilir, inzibati tədbirlər görülür. Nazirlik rəsmisi onu da bildirdi ki, bu kimi böyük ticarət mərkəzlərində qəsdən törədilən yanğın hadisələrindən başqa bütün yanğın hadisələrinə cavabdeh olan şəxslər ilk növbədə ticarət mərkəzinin sahibləri və yanğın təhlükəsizliyi üzrə cavabdehliyi daşıyan şəxslərin məsuliyyəti var. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.